Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Biləcərdə 3 otaqlı evimiz satışa çıxıb. Hörmətli izləyicilər, buyurun, baxın. Sona qədər izləməyi unutmayın ki, reklamın sonunda sizə əlavə evlər təqdim olunacaq. Bəyənməyi unutmayın ki, evləri olmayıb, ev almaq istəyənlər reklamları daha rahat görə bilsin. Abunə olmağı unutmayın ki, yeni satışa çıxan evlərdən xəbərdar olasınız. Hörmətli izləyicilər, bu ev 3 otaqdan ibarətdir. Həyətin üstü bağlanıb. Bura həyətiyanın sahəsi deyil, bir maşınlıq həyəti var, oturmağa yeri var, qapalı bir həyəti var. Bura həyətiyanın sahəsidir. Demək ki, sanuzellə santar qovşağı bir yerdədir, yəni hamamla santar qovşağı bir yerdədir. Buradadır, elə bir biraz xilvari xərz lazımdır. Çöldədir. Amma həyəti yenə qapalı vəziyyətdədir. Mətbəxi də yenə demək olar çöldədir. Burada mətbəx hissəsidir. Həyətiyan sahəsindən tanış olduq. İndi keçək evin içinə. Keçək evin içinə tanış olaq. Girən kimi burada qoldu. Yuxarı arka ilə yığılıb. Ev təmir vəziyyətindədir. Zaldı, bura qonaq otağıdır. Buradan da bir dənə yataq otağıdır. Burada normal təmir vəziyyətindədir. Bir yataq otağı da buradadır. Demək olar, otaqlar 12-14 kvadrat olar. Normal otaqlardır, yəni taxtlarda yerləşib, genişliyi var. Hörmətli izləyicilər, sona qədər izlədiyiniz üçün təşəkkür edirik. Bəyənməyi unutmayın, abunə olmağı unutmayın. Allah ev olmayanlara ev qismət eləsin, kim alsa Allah xeyrini versin.